Rekor deliye. Ümumiyyətlə belə deyim. Dəqiqə. Ki, yəni, ulaşdırmanın iki dənə çətin nöqtəsi var. Bir, başlanğıc, foundation, o sintaks öyrənirsən. Bu niyə main-dir, bura niyə məsəl üçün paket adı yazırıq və s. İndi Android-dən danışırıq da. Birinci çətin olan o başlanğıcda sintaks öyrənməkdir, yəni o funksiyalara qədər olan hissədir, ən çətini. İkinci, ondan nisbətən çətin alqoritmlərdir. Bu iki hissəni uğurla belə deyim, başa vursan eğer, bu bir ay biri, bir ay biridir de. Bundan sonra sənə veriləcək bütün məsələlər çox asandır. Yəni iş mühitində olan məsələlər var. Onlar daha asandır. Nəinki, belə deyim de, bu şey. Algoritmlər tərəfi de. Bu işin, necə deyim, algoritmik və fundamental tərəfi. Çünki sən indi sıfırsan. Okey mi? Yəni bu Kotlin'dən heç nə bilmirsən və əsas da proqramlaşdırmanın o bəzi situasiyalar var ki, bunlar haqqında heç nə çox dərin məlumatın yoxdur. Ona görə biz bu yolu əsas düzəldənə qədər də ondan sonra biz bu növbəli maşın sürməyə bənzər də başlanğıcda çox çətin olur. Amma sonradan maşını 150 ilə də sürsən, 200 ilə də sürsən yenə eyni şeydir də sənin üçün. Amma o birinci 10 ilə sürdüyün vaxtlar daha çətin gəlir adama, düzdür? Bu da 10 kimidir. Aa, İndi başa nə olacaq? düşdüm. Peki. Android Studio'nu açırıq. Artıq bu Tamam. gün başlayacak demek olar ki kodlamaya. Kodlamadan belə deyim, yavaş yavaş ilerleyecek. Deməli, hələ ki başlangıç olarak birinci dərsdə deyə buradan proyektleri bağlayıram. Ən sıfırdan göstereceğim sənə. Bak, bizim açılanda həmişə neynirdi? New Project vururduk. New Project vurandan sonra burada Yeni proyekt yaradırıqsa new proyekta vururuq. Köhnə başlayacak. proyektimiz varsa da onun üstünü Doğrudur. işləyirik. Tamamilə. Ya da ki, tutaq ki, mənim köhnə proyektim var. Gel bunu bağlayayım buradan. Remove recent project buradan da bunda recent projektten sildim. Sildim projekti ama proyekt qovluqdadır bak. Bu büyür, büyür. Bak, mən bura save eləyirəm də proyekti. Bak, Kotlin 50 görürsən. Mən indi istəyirəm ki Kotlin 50-ni bu qovluqda olan, yəni ana ekranımda olan Kotlin 50-ni açım. Okey. İnirəm, open'a vururam və yaxud da eyni open burada da var. Bak, open. Görürsən? Gəlin buradan Tamam. open'a vururam. Open'a vurduqdan sonra gedirəm masa üstünə. Haradadır sonra gedirəm daha doğrusu. Mən də masa üstündədir. Masa üstünə gedirəm. Nə deyirəm burada? Masa üstündə Android proyekt. Android proyektdən sonra Kotlin 50. Open'a vururam və proyekt açılır. Okey. Bir şey deyim, biz yadındadır, biz yeni proyekt yaradanda package name var idi, minimum SDK var idi, sonra bizim proyektimizin harda yerləşməsi var idi, misal üçün C diski. Bu da yəni onu göstərirdi, biz proyektimizi hansı diskə qoyuruqsa, Bəli, geri bəli, belə oradan tapırıq, elədir. bəli. Tamamilə doğrudur. Tamamilə doğrudur. Aha. Bəli. Bəli, doğrudur. Yəni proyekti hara qoyuruqsa gedirik oradan tapırıq. Aydındır? Aha. Okey. Deməli, ötən dərsimizdə biz nə demişdik? Hələ ki bizim işimiz, düzdür, buralarda əlavə şeylər var, hər şeyi bağlayıram yuxarıda. Hələ ki bizim işimiz, burada hətta bizim emulatorumuz falan var idi, onları da ignore edir. Aha. Heç onlar belə mənə lazım deyil. Mənim işim hələ ki buradakı şeylə, deməli bu aşağıda terminal var, terminalla olacaq. Və bir də burada, bax, gəlirəm bura app-in içinə, Kotlin Java qovluğunun içində. Burada Android test yazılan və test yazılanı pas keçirəm. Paket name-inin adı var. Paket name-inin adı var da burada paket name-i. Com nöqtə, indi səndə Ali-dir. Tutaq ki, məndə have artdı. Nöqtə Kotlin. Tutaq ki, Ali. Yəni proyekt adı. Bunu açıram. Main activity var. Main activity bir Kotlin class faylıdır. O mənə lazım deyir. Bir də burada test fail KT var. Test fail KT-nin içərisində biz ötən dərsimizdə nə yazmışdıq? Bir dənə salam dünya yazmışdıq. Doğrudur. Mən sənə hətta evə bir tapşırıq vermişdim. Onu yazmısan sən? Hansına? Demişdim, özün haqqında proqramı işə salanda sənin haqqında mənim adım Əlidir tutaq ki, məsəl üçün də filan yaşında özün haqqında məlumat verən bir proqram düzəltməyi istəmişdim səndən. Yani simülatör açsan da, Emulator yox, bax bu. Buradan mən funksiyanı run eləyəndə, bax bura necə salam dünya yazılır aşağıya.
Aydın Ha, da. onu eləmişəm əslində. İstəyirsən göstərə Yok işte bilərəm. bu Onu gün bilmirdim eləyelim əslində hə, sən ya. mənə verdin. Amma özüm üçün Ha, eləmişdim. süper, əla. Amma mən qrupa yazmışdım. O əla. Yazmısansa onu hal-hazırda yoxlamaya ehtiyac duymuram. Növbəti dərsdə amma yoxlayacağım. Oldu mu? Ama bir şey diyeyim. Mən biz dersi keçdik. Sabahsı gün fanla başladık. Fan main. Bu yazdım elə bir şeydi. Aşpıqa verdi. Yadımdan çıxdı. Təzdən dərsə baxdım. Yadıma düşdü ki, bu beləymiş. Ondan sonra iş asan oldu. Başladım Ya yazmağa. tabii ki. Bak yazdıklarımızı yoxla. Bak bu en az burada neyinirsə. Bak başka yerden de bak. Mən sənə demirəm baxma. Başka yerden de bak. Ne kadar tapdın o. Belə deyim de sən nəzərə al ki. Növbəti 6 ayı. Yani üzümüze gələn 6 ayı. Sən ancaq öyrənəcəksin. O kim çətinlik olacaq. Hərbi xidmətdə olmasan da. Olmuş ama Hərbi ha. xidmətdə olur. Deyəsən 1 il 6 ay sıxım. Ondan sonra hər şey halı olacaq. Bak bu da ona bənzəyir. Bildiğin bu 6 ay sıxmağın lazımdır ki. Tam öyrənəsən. Oldu mu? Ondan sonra Aha. rahatlığa çıxacaqsan inşallah. Okey. Ne edirik indi? O tapşırığı da gələn ders yoxlayacağım. Bu günlər biraz dərsə qoşulmaqda gecikdik. Səndən sonra ders olacağı üçün mən əlavə uzada bilməyəcəm ders. Amma növbəti dərsdə çalışacağım ki, onu yoxlayaq. Oldu mu? Tamam. Demə ne Bu edirik? şeydi. Bunu böyüdə bilmədim hemen. Bu zoom Ney? niyə böyümüş? Ney? Zoom'u böyüdə bilmədim. Bir dəqiqə. Aha. Üstüne iki defa klik edersen bence Yo, büyütmədi yine. Niye böyle oldu? büyüdecek. Balaca kalıp burada. Okey. Ne inedik burada? Demeli Kotlin failleri ümumiyyətlə, indi sizin başları kodlamasına da əsasən Kotlin ümumiyyətlə Kotlin klaslar var və Kotlin fayllar var. İndi orada data klaslar vesaire və ilaxır var. Hələ ki bizim işimiz Kotlin fayllarındandır. Deməli mən gəlirəm bunun içərisinə. Bak, com, yəni paket neyimimi seçirəm. Sağ klik eləyirəm üzərində. New vururam. New Kotlin class and file. Yəni bunlardan birini seçirəm. Mən burada faylı seçəcəm. Çünki class yaratmaq istəmirəm hal-hazırda. Və bura bir dənə ad yazıram. Yazıram ki ders 1. Okey. Və faylı aşağıdan işarələyirəm və klik eləyirəm. Avtomatik olaraq mənim paket adımı sistemə gətirir, əlavə eləyir. Aydındır mı? İndi nə edir? Ümumiyyətlə, Kotlin dilində hər bir şey bir funksiyanın içərisindən açılır. Buna biz main funksiya deyirik, ana funksiya deyirik. Ümumiyyətlə, Kotlin'də funksiyalar hansı açar sözündən təyin olunur? Fun sözüyle. Yani function'ın kısaldılışıdır. Okey. Burada ne ineriz? Main adlı bir klasya funksiya yaradırıq ve bu main funksiyası esas funksiyamızdır. Yani Kotlin run olanda gedib main'in içinden run olup sisteme çıxır. Başa düşdüm. Yani elə bir növ belə deyim de, evə girəndə necə qapıdan girirsən də gedib pəncərədən falan girmirsən ki, düzdür. Bak bu da qapıdır. Aydınlanma mı? Yani proqramın qapısı budur. Okey. Və bunu açırıq. Bunun içərisində bax bu funksiyanın gövdəsidir. Bunun içərisində yazdığımız kodlar artıq işləyib bizə nəticə qaytarır. Okey. Və nə edirik? Kotlin'də birinci məsələ bu. Deməli main funksiyası ilə təyin olunur. Sonra Kotlin'də var nə? Input output məsələsi. Input output nədir? Yəni istifadəçidən informasiya almaq ümumiyyətlə və istifadəçi informasiya qaytarmaq. Tutaq ki, bax, output input ilə qalıb output izah edim. Output print açar sözü ilə verilir və içərisinə əgər indi birazdan data tipləri keçəndə deyəcəm, amma hələ ki dırnaq içərisində nə yazırıqsa avtomatik olaraq o çıxır. Və buradakı bu düyməyə vurub run edəsəm nə olur? Mənə avtomatik olaraq nə edir? Salam sözünü. Buraya yazdım salam sözünü çıxardı. Mən birini də bunun aşağısına yazım. Salam sözünün əlavə birini də bura aşağı yazım. Bir dəqiqə. Ne edirəm? Dünya yazıram aşağıya. Dünya. Bak, alt alta yazdım. Düzdür. Run eləyirəm. Run elədikdən sonra bak, dünya salam və dünya yan bayan çıxır. Ümumiyyətlə, burada Kotlin'de belə bir şey yok. Burada eğer print yazıramsa mən, print nədir? Çap etmək de. Ekrana verilən elementi çap eləyir. Və hər biri birinci element bitdikdən sonra onun arxasınca başlayır çap eləməyə. Aydındır mı?
Print yani bir sətrə yazır. Elə verilən məlumatları bir sətrə yazır. Birinci output metodumuz budur. İkinci output metodumuz isə print line-dır. Print ln. Və bu neyləyir? New line, yeni sətrə keçir. Buraya yazırıq hello və neyləyirik? Aşağıda bir dənə də belə bir şey yazırıq. Ay, bunu kopyalayıram. Olur. Tamam. Run elədik. Bax bu neyləyir? Bax hello sözündən sonra fikir versən bir dənə boşluq qoyur, word yazır. Və word-dən də sonra boşluq qoyur. Yəni bu neyləyir? Hər dəfə element bitəndən sonra bir dənə boşluq qoyur. Aydındır mı? Bax yuxarıya qoymur. Ha. Fikir versən bax özündən yuxarıya qoymur. Yəni başlanğıc boşluq qoyub yazmır. Yazandan sonra boşluq qoyur. Başa düşdün? Başa düştüm. Aydın mı? Yəni boşluq yazır bu hello-nu. Hansı sətirdədirsə o sətrə hello-nu yazır, keçir aşağıya. Aydındır? Aynen. Bu əsas məsələ. İndi digər məsələ. Kotlin-də bir də hər bir proqramlaşdırma dilində olduğu kimi Kotlin-də də nə var? Var komentlər. Komentlər nədir? Ümumiyyətlə komentlər bunun üçündür ki, kodlara açıqlama yazmaq üçün istifadə olunur. Bir də bir şey deyim. Bak burada nöqtə virgüllər var da. Fikir versən. Qoyaq nöqtə virgülləri. Ay bir bura düşdü. Birini də bura yazaq. Bax bu nöqtə virgülləri yazanda da işləyir. Amma bir dənə məsələ var ki, Kotlin proqramlaşdırma dili nöqtə virgül olmasa da işləyə bilər. Amma nöqtə virgülün səbəbi nöqtə virgül nə deməkdir? Nöqtə virgül bu deməkdir ki, sətir burada bitdi və yaxud da komanda burada bitdi deməkdir. Bu nə deməkdir? Tutaq ki, mən bunu yazmasam da deyərsən ki, yazmayanda da işləyir də nə olar? Amma belə bir şey var. Mən əgər bu printlə bu printi qarşı-qarşıya yazmaq istəyirəm. Tutaq ki, belə. Ki, indi gələcəkdə əməliyyatlar yazacaq da 2-3 əməliyyat. Görsən problem çıxardı. Aydındır? Başa düşdün? Amma mən nə edirəm? Bura nöqtə vergül qoyan kimi avtomatik olaraq Kotlin başa düşür ki, hətta gəb eləyir, birinci belə ran eləyək. Gəb birinci belə ran eləyək. Errorumuzu alaq. Görsən error. Nə dedi? Biz keçən səfər error oxumağı göstərmişdik də, düzdürmü? Print deyir ki, tapa bilmir də həmən o printi və sintaks xəta aldığımızı deyir. Amma biz nə edirik? Gəlirik bura bir dənə nöqtə vergül qoyuruq. Nöqtə vergül qoyan kimi avtomatik olaraq başa düşür ki, bu print burada bitir. Amma əks halda bayaqlar bunun ikisini bir komanda olaraq görürdü. Və deyir ki, Kotlin'də belə bir komanda yoxdur. Aydın da. Amma indi nə edir? Heç bir problemsiz işləyəcək. Baxaq görə işləyir mi? Bəli işləyir. Görsən mi? Başayım. Aydındır. Yəni nöqtə vergülün səbəbi nədir? Kotlin-də nöqtə vergülün məqsədi nədir? Növbəti sətrə keç deməkdir. Və yaxud da sətir, komanda bitdi deməkdir. Aydındır. Okeymi? Aynen. Bu belə. İndi keçək digər məsələmizə, komentlərə. Komentlər bir proqramlaşdırma dilində əsasən kodları passiv hala gətirmək və yaxud da kodlara əlavə açıqlamalar yazmaq üçündür. İndi burada sadə koddur, amma gələcəkdə kodlarımız böyüyəcək, daha geniş şeylər yazacaq. Misal üçün, mən burada belə bir açıqlama qoya bilirəm ki, bu mənim, bax, komentlər özü belə iki yerə bölünür. Tək sətirli komentlər iki dənə slash-dan qoyulur, yazılır bu mənim ilk kodumdur. Okey. Bax, run eləyəndə bu mənimdir, ilk kodumdur yazısı heç yerdə görsənmir. Yəni Kotlin bunu görməzdən gəlir. Niyə? Çünki deyir ki, burada exception var. Yəni bu nədir? Bir komentdir, bir kod deyil. Yəni komanda deyil. Bunun mənə heç bir aidiyyatı yoxdur. Kotlin bunu belə başa düşür. Amma mən bunu belə versəm, sırası error. Deyəcək ki, bu nədir? Yəni düzgün yazmırsan da syntax error var. Aydındır? Ona görə nə edirik? Bu formada iki dənə slash, tək slash qoyaraq nə deyirik? Komentlər qoya bilirik. Komentləri bəzən bax burada qoya bilirik. Fikir ver, bax. Deyirəm ki, bura salam yazır. Okey? Və açıqlama. Yəni səndən sonra gələcək şəxslərə və yaxud da sən özün. Bax bu günləri kod yazırsan. Mən başıma qədər gəlib. Bu gün kod yazmışam. 2 il sonra qayıdıb koda support vermək istəmişəm. Verə bilməmişəm. Bilirsən niyə? Heç nə anlaya bilmirəm. O qədər böyük proyekt olur ki, unudursan. Sənin işin də yetərincə çox olduğuna görə unudursan ki, nə hardadır. Aydın mı? Başa düşdün?
Ona Onun görə için adı yazma olmaz ki, gələcəkdə də yəni rahatlıqla necə? nəyisə tapa bilirsin. Onu sadə, rahat yazmaq olmaz ki, gələcəkdə də onu rahat tapa biləsən. Kodu nə qədər sadə yazsan yaz, proyekt böyüyür. Təsəvvür eləsən, mən 2 il ərzində 5 dənə proyekt işləmişəm. Də sən təsəvvür elə bir dənə. 5 proyektin içərisində mən hansını yadımda saxlayayım? Təkcə bu il Anladım. ərzində 16 dənə mikroservis, yəni 16-sı da ayrı proyekt olan bir sistem işləmişik. Yəni hərəsi də 30-40 min sətir kodlu. Yox, 30-40 min nədir? Lap böyük. 50-60 min sətir, 100 min sətirli bəlkə proyektlərdə, yəni təbii ki də biri 100 min sətir deyil ya, cəmin deyirəm, yəni proyektin cəmi 100 min sətirdən çox edir. Başa düşdün mü? Mən onun hansını yadımda saxlayayım? Ona görə təbii ki buna görə prinsiplər var. OEP prinsipləri, solid prinsipləri, clean code prinsipləri, indi bunları gələcəkdə keçəcəyik. Bu prinsiplərə və yaxud da arxitekturalar var ki, məsəl üçün clean arxitektura və yaxud da repository design pattern arxitekturası və s. Amma məsələ nədir? Biz əsas məsələ olaraq yenə də komentlər qoyuruq bəzi yerlərdə və yaxud da deyirəm, məsəl üçün bura geri dönüş edəcəm. Bura geri dönüb düzəldəcəm. Tutaq ki, proyekti təhvil verirəm hansısa bir dostuma, amma bura problemli işləyir də. Tutaq ki, belə bir not qoya bilərəm ki, o sabah gəlib baxanda deyə bilsin ki, hə, buranı əvəz düzəldəcək, tutaq ki. Aydın da mı? Başa düşdün? Okey. Belə. İndi nə edirik? Bu birinci tək sətirli komentləri vermək üçün istifadə etdiyimiz nə? Comment. Bir də çox sətirli komentlər var. Çox sətirli komentlər necə yazılır Kotlin-də? Bu formada. Bax bu forma. Bu nədir? Deməli, buradan açılır, slash ulduzla açılır, ulduz slashla bağlanır. Bu nə deməkdir? Mən məsəl üçün bunun içərisinə yazaram. Bura programın sonudur. Artıq Kotlin burada, bura gəlib satanda bu slash'in qoyulduğu yerdən sonrakı hissəni görməzdən gəlir. Misal, buranı oxuyur, icra eləyir. Gəlir bu iki dənə slash'ı görür, deyir, hə, buranı oxumayacağım. Və yaxud da bura gəlir, burada görən kimi, bu iki dənə şeyi görən kimi nə edir? Deyir ki, hə, buranı oxumayacağım. Amma burada necədir? Bax, mən burada belə bir şey yazsam, va burada, belə eləsəm də, görsəm burada error verir. Yəni ki, mən aşağıdakı sətrin qabağına da slash qoyam ki, bu mənə error verməsin. Aydındır? Kim? Amma mən nə edirəm? Burada bu nədir? Slash ulduz və ulduz slash ilə olan hər bir bunların ikisinin arasında bax bununla, bax bunun arasında olan bütün kodları comment olaraq görür. Yəni onları ciddiyə almır, onları oxumur, icra eləmir. Aydındır? Başa düşdünmü? Okey. Komentlər Kotlin-də bu cür təyin olunur. Tamam. Yani bu kommentler onda belə çıxır ki, sən nədənsə şübhələnirsən, nəyisə düzəldəcəksən, onu özünsün yazırsan, doğru. Not qoymaq üçün də kodun Ha, içindən not qoymaq qoymaq üçün. üçün. Başa düşün əsasən. Və yaxud da bu hissəni blok edib baxmaq istəyirəm. Məsələn, burada görsən hello world çıxır. Bən indi görmək istəyirəm ki, bəs salam dünya olmasa necə olar? Götürürəm, nə edirəm? Bunu işarələyib allam komentə. Tak, okey, run elədim. Nə oldu? Deyirəm, ha, hello world çıxarmış. Gördün? Artıq o kodları da görməzdən geldi. Fikir verdin mi? Başa düşdün? Başa düştüm. Okey, yəni bu nədir? Kotlin'də kodları pasiv hala getirmek için istifade ettiğimiz üsula komentler değildir. Tamam. Sual var mı burayla bağlı? Yok, yoktu. Tamam. İndi keçək növbəti etaba. Növbəti etabımız variable'lar və yaxud da dəyişənlər. Mən buranı alıram komentə, bütün proyekti alıram komentə. Təzədən, belə deyim də, əlavə olaraq funksiya açacağım. Neynirəm? Artıq bax, o hissi işləmir. Fikir versən, run eləsən belə işləməyəcək. Görsən, bu nədir? Onlar silindi de öyle, yoxsa yoxa Silmirəm, çıxdı. buradan. Yo, yo. Ha. Burada qabağında bax, oxşar res var. Onu buradan bağlayıram ki, mənə mane olmasın. Yəni, scroll edib Ha. aşağıdan işləməyin. Başa düşdün? Gizlədir. Ha. Amma oradadır. Okey. Neynirəm? Təzə bir tane funksiya yaradıram. Fun. Main. Main. Və main'in içərisində də mən bütün işlərimi görəcəm. İndi burada nədir məsələ? Məsələ budur ki, ümumiyyətlə şeydə, Kotlin'də
Dəyişənlər, pakot yox, proqramlaşdırmada dəyişənlər anlayışı var. Dəyişənlər nə deməkdir? Yəni mən bir informasiyanı saxlamaq üçün nəyirəm? Gəlirəm, bir belə deyim, dəyişəni atıram onu. Tutaq ki, mənim var. Kotlin'də bu arada dəyişənlər var açar sözü ilə təyin olunur və yaxud da val açar sözü ilə. Bunların ikisinin arasında fərq var. Var variable olan qısaldılışı ilə eynisi JavaScript-də də var. Var yazıram, sonra dəyişənə bir dənə ad verirəm. Məsəl üçün istifadəçi nə adı bərabərdir. Dırnaq içərisində yazıram. Əliyev Əli. Okey. Tutaq ki, Arif oldu. Okey. Bax indi burada. Fikir ver. Mən bunun içərisinə bu informasiyanı qoydum. İndi mən bunu ekrana yazdırmaq istəyirəmsə yazıram. Print ln istifadə edəcəm əksəralarda. İstifadəçi adını. Bax, bu dəfə dırnaq yazmadım. Fikir verdin? Çünki bu bir dəyişəndir. İndi dəyişəni daha detallı bir dənə göstərim, detallı izah edəcəm. Mən printin içində istifadəçi adını versəm, səncə nəticə nə olacaq? Ekrana nə çıxacaq? İstifadəsi adını versə məncə Əliyev Ali Arifoğlu çıxacaq. Bəli, bax. Neyini? Bu özündə bunu saxlayır. Bu bilirsən nəyə bənzəyir? Tutaq ki, mənim bir dənə belə deyim də qabım var, qutum var. Bu qutunun içərisinə mən informasiyanı qoyuram. Aydındır, bax, bu mənim informasiyamdır. Bu value-dur. Bu isə variable-dır, dəyişəndir. Dəyişən deyirlər. Mən informasiyanı qoyuram bu qutunun içinə. Sonra mənə desələr ki, bu qutunu apar harasa ver. Məsəl üçün desələr qutunu qoy rəfə, qoyacam. Düzdür. Mənə desələr qutunu götürə tulla zibilə, tullayacam. Mənə desələr qutunu götür apar sat bazarda, satacam. Artıq mənə fərq eləmir. Qutunun içində nə var, bu mənə fərq eləmir. Başa düşdün? Dəyişənlər bizə bunu verir. Ki, biz bir dənə elə bir boş qutu götürürük. Qutunun içində, məsələn, indi Əliyevəlidir bu, düzdürmü? Mən gəlirəm, sabahları istifadəçimin adı dəyişir olur ki, məsəl üçün Əliyev Aqil. Tutaq ki. Əliyev Aqil. Artıq ekranda bax Aqil çıxır. Fikir verirsən? Bir dənə sualım var. Buyur. Bu variable'dan sonra biz heç nə qoymuruq da nöqtə vergül. Adi istifadəçi adı. Bunu Düzdür. deyirsən. Bura deyirsən, bura bir nöqtə vergül qoymuruq. Bax, Bu var. istifadəçi adı niyə bitişik yazılır? Hə, indi ora gələcəm. Variable'ların, bunu bir dənə şey deyim, deməli izah edeyim. Bax, var bir açar sözdür. Təyin edici deməkdir. Başa düşdüm. Burada bu variable'ımın adıdır. Bu mənimsətmə operatorudur. Yəni, bu isə value'dur. String informasiyadır. String nədir? İndi onu da deyəcəm. Bu isə value'dur. Deyirəm ki, bu dəyəri mənim, bu bərabərlik deyil ya, mənimsət bu dəyişənə. Okey? Bunu anladıq. Bir keçə şey. Ümumiyyətlə dəyişənləri təyin edərkən bəzi prinsiplər var. Yəni bəzi qaydalar var. Bir, dəyişənlər ingiliscə olmalıdır. İngiliscə yox ha, ingilis əlifbası ilə. Yəni A'dan Z'yə və eyni zamanda böyük A'dan böyük Z'yə. Yəni İngilis əlif Ü ilə dəyişən təyin edə bilməzsən. Ə ilə dəyişən təyin edə bilməzsən. Aydındır? Qaydalara ziddir. Okey? Birinci qayda. İkinci, boşluq olmaz. Boşluq qoymaq olmaz. Okey? Boşluq qoymaq olmaz. Yəni bax bu formada. İstifadəçi adı yazarsan avtomatik olaraq fiş yox, qaydanı pozdun. Kotlinin qaydasıdır. Kodun yox, ümumiyyətlə proqramlaşdırmanın qaydasıdır. Boşluqla dəyişən təyin edə bilməzsən, qətiyyən. Dəyişənlər birləşik olmalıdır. Okey mi? İki, dəyişən rəqəmlə başlayabilməz. Bunları not alacaqsan, ha hamısın. Bunlar hər bir önəmli məlumatlardır. Hətta Bunları indi yazdım ben bunlar. indi. Yox, indi yox. Videoya baxanda not al bunları, oldu mu? İndi dinlə. Okey mi? Rəqəmlə başlayabilməz. Yəni nədir? Bir istifadəçi yazan kimi görürsən qırmızı xətt çəkdi altından. Error verdi. Fikir verdin? Görürsən?
Aydın mı? Run eləməyə də ehtiyac yoxdur. Error verirsə run eləməyəcək. Olmayacaq run. Başa düşdün? Niyə? Rəqəmlə təyin edilə bilməz. Başlaya Burada bilməz. 3 error göstərdi. 3 error oradan hansıdır? Baba biri buradadır, elə biri buradadır. Biri də ki, D biri buradadır, biri bu özüdür də belə deyim. İki dənə. Bu iki error. Dəyişənlə təyin edildi. Dəyişənin təyin edilməsi və şey də belə deyim. Və buradan hətta üstünə də gedə bilərik. Bax burada. Fikirir, bax burada göstərir. Neçən sətirlərdə olduğunu burada göstərir. Dəqiq. Yəni, bırax bura. Bax burada. Biri bu. Görürsən, rəqəm. İkinci. Bu. Yenə də deyir. Burada bu arada iki dənə. Məsələ var. Deyir ki, sən burada deyir sətri bitirmir. Deyir ha, deyir birinci rəqəmdən təyin et. İkinci deyir əgər laf rəqəmdən təyin etmirsənsə belə deyir sətri deyir bitirməlisən də. Yəni bu elə bilir ki, burada sən iki komanda yazıbsan. Başa düşdün mü? Aydındır. İndi keçək şeyə. Deməli nədir? Dedi ki, rəqəmlə təyin edilə bilməz. Sonra xüsusi simvollar işlədilə bilməz. Nədir? Toplama, çıxma, vurma, bölmə, nə bilim, faiz və s. Başa düşdün? Təkcə bunlar faiz falan yox ha. Eyni zamanda Əvəz. ət bəli. Sənin səsin getdi burada, internet deyəsən getdi. Bir dənə təzdən deyə Buranı. bilər. Bax, xüsusi simvol rəqəmləri anladın. Xüsusi simvollarla yazılabilməz. Xüsusi simvollar işlədilə bilməz. Yəni nə? Toplama, çıxma, vurma, bölmə, faiz, nə bilim, ət işarəsi, nida işarəsi. Aydındır mı? Bir dənə istifadə etməyə izin verilən xüsusi simvol bax budur. Bax. Alt xətt. İzin verilir. Yəni nə? Tutaq ki, bax, mən bura vurulsun yaza bilmərəm. Error düzdür. Amma alt xətt yaza bilərəm. Alt xətt yazanda error çıxır. Aydındır mı? Burada da eynisini alt xətt yazmalıyım. Deyir ki, istifadəçi adınız yoxdur. Düz deyir həqiqətən. Çünki alt xətt istifadəçi adıdır bu. Aydındır? Başa düşdün mü? Düzəldi, gördün? Bax, alt xəttdən istifadə etməyə icazə verilir. Okey? Deməli, boşluq qoyula bilməz. İngilis əlifbası olmalıdır. Azərbaycan əlifbası qəti istifadə edilə bilməz. Rəqəmlə başlaya bilməz. Amma rəqəmlə bitə bilər. Və yaxud da ortasında rəqəm, belə deyim də, sonunda və ya ortada rəqəm işlətmək olar. Okey mi? Yəni bu nə demək? İstifadəçi adı bir. Belə yaza bilərsən. Görsən error yoxdur. Bu erroru saymır. Yəni burada da ad düz gəlmir ona görə. Və yaxud da istifadəçi bax istən sonra bir dənə bura yazaram. Eynisini gələrəm nədir? İstən sonra bir yazaram. Başa düşdün mü? Yəni rəqəmlə başlatmağa icazə vermir, amma içəridə rəqəmlər işlədə bilərəm. Başa düşdün? Aydın? Aydındır. İçəridə alt xətt işlədə bilərəm. Bax. Fikir ver. Eynisini alta da yazıram. Amma içəridə vurma işlədə bilmərəm. Qətiyyən olmaz. Yəni bu rəqəmlərə aiddir. Orta və ortada işlətmə rəqəmlərə aiddir. Xüsusi simvollarda bir dənə istisna var. Alt xətə izin verilir. Başa düşdün mü? Bildim. Okey. Yəni başqa heç nəyə istisna yoxdur burada. Tamam? Alt xəttə elə əvvəldən olmalıdır. Axırda ola bilməz Yo, də. ola bilər. İstədiyin yerdə ola bilər. Burada da olar. Ortada da olar. Orada alt xəttini qoyduq, nə önəm daşıyacaq bizim üçün? Misal. O yo, o da adlandırma üsulu. Məsəl üçün sən baba belə qoya bilərsən. İstifadəçi adını bu cür yaza bilərsən bax. İstifadəçi alt xətt adı. Belə də yaza bilərsən. Bir var Ha, bunu belə yani belə de yazasan. yazabilir, yine de yazabilir. Tabii ki yazabilir ama Frost indi bu daha okunaklı da görsen mi? Ha, bildim. Error yoktu ya ad uygun gelmir diye çıkar. İndi düzeldi. Fikir verdiğin. Başa düştü mü? Yani bazen ihtiyaç duyursan deyin de onlar da bir gözelliği edip şu tamam da ayırmak boşluk koymak istemiyorsan boşluk əvəzinə götür alt xat. Aydın da. Ha, misalsın print'i yazırdıq, dalbada gəlmirdi. Mənim üçün misalsın print line daha rahatdır. Alt olsun. Rahatlığa Burada göre da seçilir. O programlaşdırmada onlar rahatlığa göre yox. Daha doğrusu ihtiyaca göre seçilir. Başa düştü mü?
Oxunaqlığa görə seçilmir o rahat. Yok, ihtiyaca göre oxunaqlı. Sen oxunaqlı kod yazmak istiyorsan ama ihtiyacın olmaz. Onda ne ineceksin? Bildim. Başa düştün mü? Aydın da. Ona göre Aha. yani bu oxunaqlığa göre yok. Daha doğrusu ihtiyaca göre seçilir. Tabii ki de oxunaqlılık da var ama oxunaqlılık ikinci. Esas birinci program işlemelidir. Sonra oxunaqlı olmalıdır. Başa düştün mü? Seçer diğer mesela. Yani. Ne de bu? Varı yazdık. Demeli bir de burada belə var. Böyük ve küçük harfler birbirinden fərqlənir. Bu ne demektir? Yani ben burada bir tane ba var A adlı dəyişən təyin etdim. Buna verdiyim tutaq ki Əli. Okey. Aşağıda geldim yazdım. Print line A. Ekrana ne çıkacak? Run eleyeceğim. 50 çıkacak. Düzdür. Bak buradadır. Görsün. Maraqlı geldi bana bak. İndi ben bak bunu bəs belə çağırsam ne olacak? Böyle A. Məncə çıxmazdı o. Çıxmayacak. Niye? Çünki Error. sən böyük ayla yazmamsan axı onu, ona Bəli, görə. tamamıyla doğrudur. Böyük ve küçük hərflər fərqlənir. Yani bu önemli değil ya. Ben bu formada yazmışam böyük. Mesela için yazıram user name. Ben bu formada yazmışam da düzdür burada. Belirleyirəm işleyir. Okey. User name. Bir revir eynisini yazıram işleyir. Ama belə yazıram user name. Avtomatik olarak error. Deyir ki sen user name təyin etmemişsin. Başa düştü mü? Hatta onu böyle yazsan da orada yine de təyin edemeyeceğim. Neyi? Misalsın username'de o başlanır Birebir birinci. Onu... eynisini yazmalısın. Bak kayda budur. Birebir eynisini yazmalısın. Ha, Ama bildim. SQL indi keçsin. SQL'de bu belə değil. Ama burada birebir eynisini yazmalısın. Böyük ve küçük hərf. Nedir? Tamamen farklı şeyler. Aydındır. Bakayım. Dəyişənlər təyin edərkən deməli əsas hal-hazırda yadıma düşən funksionallıqlar bunlardır. İndi gələcəkdə yadıma düşdü de yenə də deyəcəm. Deməli nədir? Varaçar sözü ilə təyin edilir. Ad verilir. Adlandırmanın standartı var. Mənimsətmə operatoru qoyulur. Ona nə edir? Qiymət əlavə olunur. Aydın mı? Bu birinci məsələ. Dəyişənlərin bir də İkinci bir növü var. O varla təyin edilmir. O təyin edilir valla. Gel aşağıya. Biri varla. Biri ise val. Val username. Beraberdir. Aliyev. Ali. Okey. Deyirəm. Print line. User. Username. Run edirəm. Run eləyə burada. Burada run düyməsi. Tamam. Əliyə bəli. Çıxdı mı? Çıxdı. Bu arada bu run düyməsinin qısa yolu var. Yuxarı xətt yer. Okey. Sən də bunun üstüne gələrsən. Əli. Və yaxud da bunun üstüne. Burada. Bunun qarşısı var ya. Burada görürsən bunu. Ha, deməli yuxarı bir Sən də de R. yuxarı değil de. Sən də başqadır. Mən də bu məktəb. Bunlar biraz farklıydı klaviyatura. Sen de orada yəqin ki belə olacak. Control Shift R. Mende Kontrol. burada nədir? Bir Control R. Başa düşdü mü? Sen de yəqin tane. elə olacak. Aydın mı? Sen de ne yazılıbsa bura? Ha, buyur denen. Bura ne yazılıbsa karşısına. Bak onu o düymeyle de da bir de gelip bura vurmak yerine yok. Bak ben ne inirəm? Belirleyirəm. Otomatik olarak işe düşür. Görürsen. Control R. Kısa yol. Bildim ha. Bakalım o asantı. Tamam. Buyur. Nesi derdin? Ha, bir de ben internette adi kodlaştırmalarda bakıram. Bir orada yəqin ki sənin de qabağı açıb. Junior programistlə senior programistin yazdığı kodlara bakıram. Junior programist başlayır nokta virgülünə kimi hamısını eləyir. Ama senior 2 dənə 3 dənə düyməni basır. Füso, elə bir onun yazdığı 3 dənə səhvi 4 dənə düzdür. Kısa Bir dənə yollar olar. Ora var hani. Ora gelecek. Onlar kısa yollardı. Onları öğreniyor. Şeydi. Shortcutlar derler onlara. Onu hala onu sen unut.
Oldu mu? Sen birinci onu ben yazarım mı bura? Nida koyuram, ne bileyim gel lan bura kısa Yo, yolla. ye ile xırdalıqla başlayaq. Onları gələcəkdə Yok. Va mən öyrənərik. tutaq ki ala, tutaq ki ala yazdım bura sürətli formada. Mən bunu sə print yazıram ki, yəni şeydir. O şablonu çıxartmaq yerinə daha yaxşı olar ki, məsələn birinci bu sıfırdan hardan yaranır. O qısa yolları öyrənməyə nə var ki? Gəlsən bağa keçirəm bura ama gəlsən Android Studio qısa yollar. Deyir bura. Keyboard shortcutlar çıxdı burada. Fikir verirsən, mən da bilirim. Avtomatik olaraq istəmədiyin qədər burada qısa yollar var. Fikir verirsən, oturursan onu sonradan öyrənsən gedir. Amma məsələ nədir? Məsələ burasındadır. Bak görsən burada. Amma biz neyini hal-hazırda o mərhələdə deyirik. Biz hələ öyrənmədəyik. Şey işte mi? Ona görə her şeyi elden özümüz yazmalıyız. Sen de tam kavur yaz. Okey. Dedik dəyişənlərin iki dənə təyin edilmiş üsulu var. Bir valla, iki varla. Okey. Bəs bunlar arasında fərq nədir? Bu arada indi kəsiləcək uzun. Gəb eləyəm. Mən bağlayayım. İkinci linki göndərim. Bizim 20 dəqiqə belə deyim də dərsimizin bitməyinə 20 dəqiqə vaxt qalıb. Çünki 21:30-da digər dərs başlayacaq. Ona görə fasilə eləməyəcəm. Okey.